Los Angeles'te 43. College Televizya Awards mükafatlarının təqdim etmə mərasimi keçirilib. Həmkarım Kamran Qasımov bu nüfuzlu tədbirdə münsiflər heyətinin üzvü kimi iştirak edib və elə həm bu təqdimat mərasimindən eləcə də Televiziya İdeyaçıları adlı forum haqqında ətraflı məlumatı da məhz Kamran verəcək. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin müəllimi, Real Təhlil İnformasiya Mərkəzinin Proqramlaşma Departamentinin müdiri, Sinema Radio Kino Radio kanalının rəhbəri, Amerika Televiziya Sənədləri və Elmləri Akademiyasının üzvü Kamran Qasımov, Los Angeles'da Amerika Televiziya Sənədləri və Elmləri Akademiyası və Televiziya Fondunun təsis etdiyi 43-cü College Television Awards mükafatlarının təqdim etmə mərasimində münsiflər heyətinin üzvü kimi iştirak edib. Təqdimat mərasimindən sonra Kamran Qasımov nominasiyalar üzrə qalib olmuş tələbələr, eləcə də akademiyanın üzvləri ilə müzakirələr aparıb. Bu mükafatın vacibliyini və əhəmiyyətini vurğulayıb. Amerika Televiziya Sənətləri və Elmləri Akademiyasının Televiziya Fondu tərəfindən hər il ənənəvi olaraq aprel ayında keçirilən College Awards mükafatlarının 43-cü buraxılışı təqdim olundu. Və bu mükafat haqqında mən məlumat verim ki, tələbələrin, məzunların kinoya, televiziyaya, media sahəsinə gəlişinə stimul verməyə, dəstək vermək məqsədi daşıyır bu mükafat və bu ildə 8 nominasiya üzrə mükafatlar təqdim edildi. Mən artıq 2-ci ildir ki, bu mükafatlarda müsiflər heyətinin üzvü kimi iştirak edirəm. Çünki mən Amerika Televiziya Sənətləri və Elmləri Akademiyasının təhsil demək, kateqoriyası üzrə, faculty member təhsil üzrə üzvü kimi məhz bu işdə də faal iştirak edirəm. Payız, eləcə də yaz təcrübə proqramlarında səs vermədə müsvər heyətinin üzvü kimi iştirak edirəm. Və bu dəfə də maraqlı cəhətlərdən biri oldu ki, məsələn, mənim nominasiyalara müəyyənləşdirdiyim, yəni təbii ki, subyektiv olaraq müəyyənləşdirdiyim işlər burada həmin nominasiyalarda, onların 80% həmin nominasiyalarda təqdim olunurdu. Qeyd edək ki, Kamran Qasımov ötən ildə Kolej Televiziya mükafatlarını münsiflər heyətində təmsil olunurdu. Kolej Televiziya mükafatları ilk dəfə 1979-cu ildə təqdim edilib. Mükafatın əsas məqsədi kino və televiziya sahələri üzrə təhsil alan tələbələrin, yaxud məzunların fəaliyyətini stimullaşdırmaq, onlara yeni layihələrin yaradılmasına təşviq etməkdir. Biz bu layihədə hər il yeni layihələr, yeni tələbələr görürük. Bu ildən ilə yaxşı müşahidələr deməkdir. Yəni, hər il biz yeniliklərin şahidi oluruq. Kollej televiziya mükafatları proqram olaraq çox vacibdir. Bu, gələcəyə hesablanıb. İstedadların erkən yaşlarında üzə çıxarılmasında liderliyi təmin edir. Hər kəsi bir araya topluyor. Bu, həqiqətən də möhtəşəmdir. Bu son dərəcə çox gözəl bir imkandır tələbələr üçün, məzunlar üçün. Onlar gələcəkdə artıq Netflix-də, məsələn, demək, CNN-də, Fox-da, Disney-də, Marvel-da yaxud digər servislərdə, digər studiyalarda çalışmaq imkanını əldə edirlər. Yəni, bir vəsiqə qazanırlar və bu, əslində, yüksək qiymətləndirilir. Onu da qeyd edeyim ki, hər il nominasiyalarda yeniliklər olur. Məsələn, bu il növbəti bir humanitar mükafat təqdim olundu full əlbəttə ki, məbləğində və bu mükafat öz filmlərində, işlərində humanizmi təbliğ edən, humanistliyi təbliğ edən şəxslərə, rejissorlara, ssenaristlərə təqdim olunur. Bundan başqa Kamran Qasımov Deadline Hollywood jurnalı və Amerika Rejissorlar Gildiyasının birgə təşkilatçılığı ilə keçirilən Televiziya İddiaçıları forumunda iştirak edib. Forumda Amerika Birləşmiş Ştatlarının televiziya şəbəkəsində yayımlanan TV şoularla bağlı fikir mübadiləsi aparılıb. Forumun panel müzakirələrinə Jodie Foster, Kurt Russell, Kiefer Sutherland və digər dünya şöhrətli ulduzlar qatılıblar.